Xəzər dənizində zəlzələ olub. Bu barədə Respublika Seismoloji Xidmət Mərkəzinin Zəlzələlərin Tədqiqatı Bürosu məlumat yayıb. Bildirilib ki, bugün saat 08:16 radələrində Xəzər dənizində zəlzələ qeyd alınıb. Yeraltı təkanlar 5.6 magnitudada baş verib. Zəlzələ ocağı 68 kilometr dərinlikdə yerləşib. Zəif aftershocklar qeyd alınıb. Zəlzələ Xəzər dənizinə yaxın olan rayonlarda və Abşeron yarımadasında bəzi yerlərdə 5 bal, bəzi yerlərdə isə 3 bala qədər hiss olunub. Zəlzələ nəticəsində hər hansı dağıntı və ya xəsarət barədə Fövqəladə Hallar Nazirliyinə məlumat daxil olmayıb. Təbibdən bildirilib ki, zəlzələ ilə bağlı təcili tibbi yardım heç bir müraciət edilməyib. Zəlzələ ilə əlaqədar polis gücləndirilmiş iş rejiminə keçib. Güclü zəlzələ gözlənilmir. Əhali narahat olmasın. Bunu Respublika Seismoloji Xidmət Mərkəzinin baş direktoru Qurban Yetirmişli deyib. O, zəlzələdən sonra aftershockların olacağını bildirib. Hazırda zəif aftershocklar baş verir.